Azərbaycan ordusu dünya hərb tarixində torpaqlarımızın işğaldan azad edilməsi üçün başlanan vətən müharibəsində ilklərə imza atan bir ordudur. Müharibə zamanı hücum edən tərəfin müdafiədə olan qüvvədən üçdə bir nisbətində itki verməsi artıq qəbul edilib. Azərbaycan ordusu bu müharibədə bunun tam olaraq əksini sübut etdi. Düşmən itkisinin dəfələrlə artıq olması bunun bir sübutudur. Təbii ki, hücum əməliyyatlarında nailiyyət qazanmaq üçün düzgün taktikanın seçilməsi əsasdır. Bu cür taktikanın seçilməsi, düşmən qüvvələrinin və mövqeyinin düzgün qiymətləndirilməsi peşəkar zabit heyətinin üzərinə düşür. Kifayət qədər savadlı və təcrübəli olan zabitlərimizin gərgin əməyinin nəticəsində bugün Azərbaycan ordusu dünya ölkələrinin diqqətindədir. Bu cür zabitlərimizdən biri də NATO təcrübəsi olan Elzamin Kamaloğlu Təhməzovdur. Elzamin Təhməzov 26 oktyabr 1979-cu ildə Bərdə rayonu Şirvanlı kəndində anadan olub. Kiçik yaşlarından hərbçi peşəsinə marağı olan Elzamin, orta təhsilini başa vurduqdan sonra Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə qəbul oldu. Arzusuna çatdı. Hərbi təhsilini başa vurduqdan sonra gənc leytinant en saylı hərbi hissədə xidmətə başladı. Gündən günə təcrübə və səriştəsi artan, nümunəvi xidməti ilə seçilən Elzamin Təhməzov, dəfələrlə Amerika, Almanya, Pakistan, İraq, Sloveniya, Türkiyə, həmçinin NATO təlimlərində ölkəmizi şərəf və layiqətlə təmsil edib. Hamı kimi Polkovnik Leytinant Elzamin Təhməzovu da ölkəmizin ərazilərinin uzun illər erməni qəsbkarlarının işğalında qalması narahat edirdi. Ürəyi vətən eşqi ilə döyünən zabit, yurdumuzun azadlığı uğrunda döyüşmək, vuruşmaq istəyirdi. 27 sentyabr 2020-ci ildə erməni təxribatı nəticəsində 2-ci Qarabağ müharibəsi alovlananda Polkovnik Leytinant Elzamin Təhməzov ön sıralarda vuruşmağa başladı. Təcrübəli zabit Suqovşan uğrunda vuruşurdu. Erməni işğalçıları bu istiqamətdən daha güclü hücum etdiyindən torpaqlarımızın azadlığı uğrunda qanlı döyüş gedirdi. Ordumuzun zabit və əskərləri düşmən hücumunun qarşısını almaq üçün cəsarətlə vuruşurdular. Yağıların mövqələri, dayaq məntəqələri dəqiq atəş zərbələri ilə məhv edilirdi. İşğalçılar müxtəlif istiqamətlərdən hücuma keçərək döyüşçülərimizi mühasirəyə almağa cəhd edirdilər. Qısa müddət ərzində düşmənə sarsıdıcı zərbələr endirildi. Zabit Elzamin Təhməzov bu döyüşdə böyük uğur qazandı. Murov yüksəkliyi Suqovşan istiqamətinə gedən ağır döyüşlərdə bir çox erməni postlarının alınmasında böyük şücaətlər göstərmiş və Talış yüksəkliyi istiqamətində gedən ağır döyüşlər zamanı isə düşmən tərəfindən mühasirəyə alınan 400 əskərimizi mühasirədən xilas etmişdir. Lakin belə cəsarətli, qorxmaz, igid zabiti çox tez itirdik. Vətən müharibəsinin ikinci günü 29 sentyabr 2020-ci ildə Suqovşan uğrunda gedən döyüşlərdə Polkovnik Leytinant Elzamin Təhməzov qəhrəmancasına şəhid oldu. Əks-həmlə əməliyyatlarının qızğın vaxtında cəsur zabitin yaxınlığına minatan mərmisi düşdü. Mərmidən qopan qəlpələr onun həyatına son qoydu. Doğmaları, əzizləri, acı göz yaşları içində Azərbaycan ordusunun zabitini 41 il əvvəl dünyaya göz açdığı Bərdə rayonundakı Şəhidlər xiyabanında torpağa tapşırdılar. Zabit Elzamin Təhməzovun vətən müharibəsində göstərdiyi igidlik, qəhrəmanlıq layiqincə qiymətləndirildi. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin sərəncamları ilə Polkovnik Leytinant Təhməzov Elzamin Kamaloğlu 3-cü dərəcəli rəşadət ordeninə və vətən uğrunda medalına layiq görüldü. Polkovnik Leytinant Elzamin Təhməzovun iki qız övladı, Aysel və Aysu yadigar qalıb. Onlar bütün ömürləri boyu ataları ilə fəxr edib öyünəcəklər. Şəhidimiz Elzamin Təhməzov valideynlərinin ona verdiyi ada, Elzamin adına və hərbi andına sadiq qaldı. Çətin günlərdə elinə arxa oldu, zamin durdu. Xalqımız belə cəsur qorxmaz oğullarını heç vaxt unutmayacaq. Vətənin xilası üçün doğulmuşları xalqımız həmişə xatırlayacaq.